Elə düşmüşdün. Xəstənin yadına nar düşən kimi. Bu nədir gətirmisən belə? Aa, ad gününü təbrik eləyirəm. Qurut de, qurut. Bu. Bir cana gəl. Ay Zaur. Bilirsənmi sən nə qədər çox istəyirəm? Nə qədər? Amma düzünü de, düzünü de. Doğrudan deyirəm Zaur. Doğrudan. Bir bunu aç. Nədir bu belə? Aç görəcəksən. Aç görüm hə bunu bir Aç. pa. Elə Aç, ona aç. görə deyirəm də sən aç. deyirəm Nəsə olsa də, elə sən tamam. olsun. Bax, bilirsənmi səni nətər çox istəyirəm keş. Aa, Bəh, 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 tamaşası. Telli belə Baxın. olardı. Səni bu Bax, bax. xəngəl qədər çox istəyirəm. Topuş, topuş bunu yaxından Xəngəl götür. qədər. Topuş. Xəncərdir topuş, bax buna. Ay, ay Zaur, canın üçün. Bəh. Canın üçün deyirəm. Aha. Elə yeməli oğlansan ki, bax səni elə baba baba belə belə Yox. sümürüb Bir, yeyərəm. bir də görmədilər, bir də, bir Bax, də bax, göstər bax. nə tər. Bu ağzımın suyu Beləcə axdı, sümürüb ağzımın. yeyərəm səni. Prodüserlərimiz hardadır? Ha, bir dənə salfetka verək kişi telliyə. Prodüserlərimiz hardadır? Nə oturmuşsunuz orada? Salfetka verin. Bəh, bəh, bax. Tel, sən Sənin qaddaların Otur. Nətər dedim. yaxşı Xoşuna dedin. gəldimi? Otur, otur, otur. Bütün əlimi batırdın. Ged oradan. Bir də sən ye. Prodüserlərimiz mənim bir pencəyimi gətirin oradan. Bütün pencəyim də batdı. Dəvət edək növbəti qonağımız gəlsin. Növbəti qonağımız Azərbaycan Respublikasının xalq artisti Niyaməddin Musayev gəlir alqışlarınızla. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Niyaməddin müəllim, necəsiz? Keyfiniz necədir? Çox sağ olun. Yaxşı olasın. Doğrudan həqiqətən də bu kişinin Azərbaycan incəsənətində çox böyük rolu var. Bu kişi böyük kişidir. Çox Böyük sağ olun. kişilərdəndir. Çox sağ olun. Sağ olun. Çox Niyaməddin müəllim, gəlmişkən elə bəlkə bir elə başdan qısa bir nəsə bir ürəyiniz olan bir havalardan ifa eləyəsiniz. Bəli, mənim özümə məxsus mahnılar var. Telli xanım, siz salam. Telli xanım. Çoxdan sizi görmürəm.